Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun əhli beyti əshabilən üzərinə olsun. Süd verən ananın oruçma məsələsində bu halı alimlər üç qismə bölürlər. Yəni üç hal vardır. Süd verən ana orucu nəyə görə tutmur və bunun dəlili nədir? Birinci, öz nəfsinə görə anada olan qorxu. Yəni süd verən ana öz nəfsinə görə olan qorxusu, narahatçılığı, nigarançılığı ki, o zəif düşəcək. Bu bir. İkinci, öz nəfsinə və evladına görə onda olan bir qorxu, narahatçılığı, nigarançılıq. Yəni həm öz nəfsi, həm də evladına görə ki, oruç tutsa evladı süddən kəsiləcək. Üçüncü hal, ancaq öz evladına görə olan qorxu, narahatçılıq. Qadının səhhəti yerindədir, amma süd versə, oruç tutsa evladı süddən kəsiləcək. Südü azalacaq. Yəni, evladına görə bir onun qorxusu var, narahatçılığı var. Bu üç halda da qadına icazə verilir ki, orucunu tutmasın və əvəzini, yəni qəzasını başqa vaxtı, Ramazandan sonra qəzasını tutacaq. Çünki qadının bu halını alimlər nəyə bənzədilər? Xəstə adamın halına. Xəstə insan oruç tutmayanda və yaxud da müsafir səfərdə oruç tutmayanda onun əvəzini diğer günler tutacak. El-Baqara suresi 185. ayet. Yani süt veren ana orucunu tutmur, sonra qazasını tutacak. Onun için dinimizde buyurulan bir rahatçılıqdır. Böyle bir mesele de vardır ki, ana evladına süt verir, bununla beraber de diğer qidaları verir. Böyle halda ana oruç tutmalıdır mı? Yine de eyni hala qayıdırıq. Yani olabilir ki, ana süt verir, bununla beraber başka qida verir. Yenə də ana oruç tutsa, süddən kəsilmə ehtimalı var və yaxud da ki, öz nəfsinə zərər ehtimalı var, yəni taqətsiz olur, evladına süd verə bilməyəcək. Yenə eyni səbəb varsa, eyni problem varsa, qadın yenə də orucunu tutmur, Ramazandan sonra qəzasını tutacaq. Çünki nəyə görə hələ də onda o qorxu var, o səbəb var. Ona görə də bu hökm də əvvəlki hökmdən eynidir. Hamiləlik dövrü və sonra 2 il evladına süd verdiyinə görə qadının 90 gün orucu üzərində qab Ramazan orucu qadın nə etməlidir? Qadın əlbəttə ki, sonra bu məsələ aradan qalxandan sonra orucunun qəzasını tutmalıdır. Çünki dinimizə belə bir qayda vardır ki, orucunu üzürlü səbəbə görə açıbsa, deməli onun qəzası var. Həmçinin Ramazan ayında insan xəstələnir və ya səfərdə olub orucunu tutmayıbsa, orucunu sonra tutması vacib olduğu üzərinə süd verən ana ilə də hamilə qadın hökmü bu hökmlə eynidir. Ona görə də sonrakı illərdə mütləq bunun qəzasını tutmalıdır. Belə bir məsələ də vardır ki, ana Ramazan ayı gələndə evladına süni qidalar versin süd əvəzinə, orucunu tutsun. Həqiqətən də bu yanlışdır. Çünki süd evladın haqqıdır. Bu haqqı şəriətimiz buyurub. Allah Taala Qur'an-ı Kerimdə buyurub. Ona görə də yəni bu haqq heç bir halda qalxmır. Dinimizdə rahatlıq varsa ki, süd verən qadın orucunu tutmur və qəzasını tutacaq Ramazandan sonra nəyə görə insan özünə əziyyət versin ki, Rəbbimiz belə bir rahatlıq verəndən sonra. Əgər qadın belə edirsə, burada zülm var evladına qarşı. Çünki ana südünün əvəzini heç bir şey ödeyə bilməz. Ana südünün faydasını hamısı bilir, tibb elmi bunu sübut edib. Ana südündən kəsilməsi, bilə-bilə verilməsi əlbəttə ki, onun haqqına girməkdir. Bu, doğru deyil. Hətta alimlər belə buyururlar ki, bir qadın boşanmayıb, əri ilə bərabər yaşayır, evladına süd verə bilmə durumundadır, süd verə bilir və bunu vermirsə, o zaman bu qadın buna görə günah daşıyır. Və xüsusilə bir hədisi qeyd etmək istəyərdim ki, bu əlbəttə səbəbsiz yerə evladına süd verməyənlərə aiddir. Yəni, məsələnin nə qədər ciddi olduğunu bilmək üçün bəziləri görsən ki, gözəlliyə görə evladlarına süd vermirlər. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, bir qrup qadınlar gördüm ki, ilanlar onların sinələrini sancırlar, sinələrini gəmirirlər. Dedim ki, ey Cəbrail, kimdir bunlar? Dedi ki, bunlar evladlarına süd verməkdən imtina edən qadınlar. Yəni, səbəbsiz yerə evladlarına süd vermirlər. Həqiqətən də bu hədis nəyə dəlildir? Yəni, evladlarına səbəb olmadan süddən kəsmək olmaz. Çünki burada evladına zərər var. Qadın hansı halda süd verməyə bilər? Qadına bir zərər varsa, bir problem varsa, amma bunun xaricində süd verməməsi doğru deyil. Bu hədis özü nədir?
Əlbəttə ki, kifayətdir. Ona görə də oruç tutmaq üçün evladını süddən kəsən qadınlar doğru etmirlər. Dinimiz çox gözəl, rahat icazə verib. Buna görə də bu evladın haqqıdır. Bu haqqdan məhrum etmək olmaz. Dinimiz icazə verib Ramazan ayında süd verən qadın qəzasını sonradan tutacaq. Nəyə görə? Evladına əziyyət verir ki, evladının sağlamlığına zərər verir ki və bu hədis də həqiqətən bunun üçün çox gözəl bir açıqlamadır və hədis ümumiyyətlə səbəbsiz yerə evladlarına süddən məhrum edən qadınlara aiddir. Yəni düşünün, bu məsələ həqiqətən də ciddidir. Belə fətvalar da yanlışdır. Belə fətvalara qadınlar diqqət etməsinlər ki, evladınıza başqa yemək verin oruç tutmaq üçün. Əgər dinimiz icazə veribsə, niyə özünüzə əziyyət verirsiniz və evladın haqqını tapdalayırsınız? Bu əlbəttə ki doğru deyil. Evladına süd verən, əmizdirən qadının əlbəttə buna görə savab qazanır. Çünki o Rəbbimizin buyruğunu yerinə yetirir. Allah Teala Qur'an-ı Kerimdə "Vəl-validət yurdi'nə əvladəhunnə" Əl-Bəqrə surəsi 233-cü ayə, yəni analar ilə evladlarına süd versinlər məsələsi. Bu evladın haqqıdır. Evladın haqqını yerinə yetirir. Ana buna görə əlbəttə ki savab qazanır. Düşünün, o ana evladına süd verir. O evladı sağlam böyüməsi ana üçün həm üzərinə düşən haqqdır, həm savabdır. O evladı gələcəkdə gözəl evlad olması və s. hər bir halda ana əlbəttə ki buna görə savab qazanır. Çünki bu Rəbbimizin buyruğunu yerinə yetirir. Şək yoxdur ki, bir ananın evladına süd əmizdirməsi üçün bu məsələdə tövsiyə edənlər, istər valideynlər olsun, istər həkim olsun, bu sahədə gözəl tövsiyə edən, yəni ananın bu işi yerinə yetirməsində dəstək olanlar, nəsihət edənlər əlbəttə ki savab qazanırlar. Çünki Rəbbimiz Quran-ı Kərimdə buyurur: "Təavən aləl birr və təqvə və lə təavənu aləl ismi və ludvan və təqullah innallaha şədidul iqab." Rəbbimiz buyurur Quran-ı Kərimdə. Yəni tövsiyə: yaxşılıq və təqvada, yaxşı əməllərdə yardımlaşın. Günah və düşmənçilikdə isə yardımlaşmayın. Allahdan qorxun, həqiqətən Allahın cəzası şiddətlidir. Yəni bu xeyir işdə, bu məsələdə tövsiyə edən əlbəttə ki yaxşı əməldə yardımlaşmaq kimi sayılır. Çünki evladın haqqının yerinə yetirməsində anaya mənəvi dəstək, bununla ana Rəbbimizin buyruğunu yerinə yetirir, evladın sağlamlığı üçün yəni dəstək olur. Buna görə də əlbəttə ki bunda tövsiyə edənlər, hər zaman belə dəstək olanlar savab qazanırlar. Əddəl ələl xeyri kəfəili. Peyğəmbərimiz sasən buyurur ki, xeyir işə yönləndirən xeyir işi etmiş kimi savab qazanır. Yəni, hər bir xeyir işdə, hər bir yaxşı işdə kimsə mənəvi cəhətdən dəstək olarsa, tövsiyə edərsə, əlbəttə ki, o savab qazanır. İstər valideynlər olsun, istər ata olsun, istər digər ailə fərdləri olsun, istər bu sahədə mütəxəssis olsun, bu gözəl işi yerinə yetirməkdə mənəvi dəstək olarsa, əlbəttə ki, savab qazanırlar.